بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد عزيز مسلمان قردشلارم İlk əvvəl hamınızı salamlayıb deyirəm. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh. Sonra da həmişəki kimi sizə Allahdan qorxmağı, təqvalı olmağı nəsiyyət edirəm. Allah qorxusu da insana yalnız Allaha itaat etməklə və qadağan etdiyi şeylərdən çəkinməklə gəlir. Allahın buyruqlarını yerinə yetirmək üçün, qadağalarını bilmək üçün isə mütləq onun kitabını bilməlisən. Quran-ı Kərimdən anlayışın olmalıdır ki, biləsən ki, nəyə əməl edəsən, necə həqiqi mömin olasan. Həqiqi möminlərə də o xas olan 5 sifəti Allah subhanahu teala Ənfal surəsinin 2-3 ayələrində xüsusilə qeyd edir və deyir ki innəməl müminunə ləzinə izə zükirəllah və cilət qlubuhum. Bu bir, həqiqətən müminlər o kimsələrdir ki Allah anıldığı zaman onların qəlbinə qorxu düşər və izə tuliyyət aleyhim əyətuhu zədəthum imanən. Onun ayələri onlara oxunduğu zaman bu, onların imanını artırar. Və alə Rabbihim yətəvəkkəlun. Və onlar yalnız özlərinin Rəbbinə təvəkkül edərlər. Heç nəyə yox, yalnız və yalnız Allaha təvəkkül edərlər. Və ləzinə yuqimunə salətə və mimmə rəzəqnəhum yunfiqun. Və onlar namazlarını lazımı qaydada vaxtı-vaxtında qılar. Da bizim onlara verdiyimiz ruzidən Allah yolunda sərf edirlər. Allah bəşəriyyətə belə bir faydalı kitab nazil edib. Təəssüf ki, şeytan əksəriyyətini Allahın yolundan azdırıb və əksəriyyəti Allahın kitabından kənar düşüblər. Oxumurlar. Oxsalar da anlamaq istəmirlər. Səhvi oxuyub üstündən keçirlər. Allah istədiyi bəndələrdən başqa onu başa düşməyə heç kəsi müvəffəq etmir. Ərəb dilini bilməklə deyil. 100 ilin ərəbi olsun və yaxud uzun müddət ərəb dilini öyrənən adam olsun. Allah istəməsə onu başa düşməyəcək. Qəlbini açmayacaq və qəlbi daim bağlı qalacaq. Quran-ı Kərimdə Allah Teala buyurur ki: "İnnə enzəlnəhu Qur'anan Arabiyyan lə'alləkum təqilun." Biz onu ərəbcə bir Quran olaraq nazil etdik ki, bəlkə anlayalar. Bəlkə anlayasınız. Ərəbcə. Başqa dildə də nazil edə bilərdi. Allah Subhanahu Taala bunu məhz ərəb dilində nazil etdi, çünki ərəb dili doğrudan da zəngin dildir. Və başqa bir ayədə də deyir ki, innəhu ləqavlun fasil və mə huvə bilhəzl. Qurandan söhbət gedir. Deyir ki, həqiqətən bu, yəni Quran, haqqı batildən ayırd edəndir. Və o, əyləncə də deyildir. Yəni, Quran-ı Kərim əyləncə məqsədi ilə istifadə edilə bilməz. Bu, ancaq və ancaq haqqı batildən ayırmaq üçün Allahın nazil etdiyi haqq bir kəlamdır. Və Quran-ı Kərimə bizim münasibətimiz 100% olmalıdır. Azacıq da qəlbimizdə şübhə olsa, hansısa bir ayənin Allah tərəfindən deyil, Məhəmməd s.ə.v tərəfindən uydurulduğunu fikirləşsək,
küfr etmiş olur. Çünki Allah subhanahu teala bunu özü nazil edib və özü də qoruyub saxlayıb. Və Allah subhanahu teala şək şübhə içində olanlara görünə ayə nazil edib. Bu ayəni nazil etdikdə o zamanki müşriklər də şübhə içində idilər. Bu ayəni onlar üçün nazil etdi. Allah təala deyir ki, zəlikəl kitabu lə raybə fihi hudən lilmuttəqin. Bu elə bir kitabdır ki, onda heç bir şək şübhə yoxdur. Və o, yəni Qur'an-ı Kerim, müttəqilər üçün doğru yol göstəricisidir. Müttəqilər üçün doğru yol göstəricisidir. Başqa bir ayədədir bu kitabın mübarək bir kitab olduğunu bizə anladır və əmr edir ki, yalnız bu kitaba tabi olun. Deyir ki, وَهَذَا كِتَابٌ أَنْزَلْنَاهُ مُبَارَكٌ فَاتَّبِعُوهُ وَاتَّقُوا لَعَلَّكُمْ تُرْحَمُونَ Bu, bizim nazil etdiyimiz mübarək bir kitabdır. Ona tabi olun və Allahdan qorxun ki, bəlkə sizə rəhm oluna. Baxın, Qurana tabi olmalı və Allahdan qorxmalıyıq ki, bəlkə bizə rəhm oluna. Sonra şək şübhə içində olanlara yenə başqa bir ayəni Allah subhanahu teala təhdid olaraq onlara xəbərdarlıq olsun deyə deyir ki: "Əfələ yetədəbbərun el-Quran və ləu kənə min indi qeyrilləhi ləvəcədu fihi ixtilafən kəsirə." Məgər onlar Quran barəsində düşünmürlərmi? Əgər bu Allahdan qeyrisi tərəfindən olsaydı, sözsüz ki onda çoxlu ziddiyyətlər tapardılar. Amma bu Allah tərəfindən olduğuna görə Quran-ı Kerimdə heç bir ziddiyyət yoxdur. Bir ayə başqa bir ayəni izah edir. Bir ayə başqa bir ayəni tamamlayır. Və s. Sonra Allah Teala hələ o dövrdə sahabələrə Peyğəmbər s.ə.və bu Quranı nazil etdiyi vaxt bilirdi ki, vaxt gələcək Qurandan uzaq düşən insanlar olacaq. Və hətta Əli radiyallahu anhın nə gözəl sözü var, deyir ki, vaxt gələcək Qurandan onun yalnız şəkli qalacaq. Rəsmi, hər bir kəsin evində Quran ola bilər. Amma hanı onu oxuyan varmı? Allah da bu ayədə, özdə hikmətə baxın, Qəmər surəsində bir neçə dəfə başqa-başqa yerlərdə eyni ifadə ilə, eyni cümlələrdir. Allah Teala buyurur ki, وَلَقَدْ يَسَّرْنَا الْقُرْآنَ لِلْزِكْرِ فَهَلْ مِنْ مُدَّكِرِ Biz bu Qur'anı oxumaq və anlamaq üçün asanlaşdırdıq. Oxuyub anlayan, ibrət alan varmı? Və sual verir. O zaman var idi. Peyğəmbər s.ə.v. səhabilər oxuyurdular. Gecə gündüz Qur'anı oxuyurdular. Və anlayırdılar, ibrət də alırdılar. Sonraki nəsillər isə get-gedə zəiflədi. Qurandan başqa-başqa məqsədlərə istifadə olundu. O zaman hələ Qur'an-ı Kerimdən istifadə edib, onu düz qiymətə satmırdılar. Lakin elə bir ayə nazil oldu. وَلَا تَشْتَرُوا بِآيَاتِ ثَمَنًا قَلِيلًا Mənim ayələrimi ucuz qiymətə satmayın. O vaxt heç kəs satmırdı. Amma vaxt gəldi, Allahın ayələri ucuz qiymətə satılmağa başladı. Odur ki, Allah subhanahu teala ilə o vaxtdan o cür insanları belə bir əməldən, belə bir yaramaz işdən çəkindirirdi. Sonra Quran-ı Kerimi biz necə başa düşməliyik? Hər kəs desə ki, mən Quranı açıb oxuyacam və özüm başa düşəcəm, əlbəttə ki, azğınlığa düşəcək və şeytan onu azdıracaq. Quran-ı Kerimi bizə kim başa salıb? Allah ilə bizim aramızda vasitə kim olub Quranın bizə çatdırılmasında? Peyğəmbər s.ə.v və Quran-ı Kerimi bizə kim izah edib? O da Peyğəmbər s.ə.v. Əgər kimsə desə ki, sən Peyğəmbəri görmüşsən izah eləyəndə, denən mən Peyğəmbəri görməmişəm, sallallahu aleyhi və səlləmi görməmişəm. Mən bu ayəni oxuyub görmüşəm. Allah subhanahu teala buyurur ki, وَاَنْزَلْنَا اِلَيْكَ زِكْرَ لِتُبَيِّنَ لِلنَّاسِ مَا نُزِّلَ اِلَيْهِمْ Sənə də zikri nazil etdik ki, zikir Quran-ı Kerimin adlarından biridir. İnsanlara nazil ediləni onlara izah edəsən və bəlkə onlar fikirləşələr. Quran-ı Kerimi bizə Peyğəmbər s.ə.v başa salmağa mükəlləf edilib. Allah subhanahu teala onun boynuna qoyub
Yəni, ona vacib buyurub ki, Quran-ı kərimi insanlara, yəni sahabələrə izah etsin. Və əgər kimsə Quran və sünnə ilə dəvət etməsə, Quran-ı kərimi Quran ayələri ilə və sünnə ilə izah etməsə, fəlsəfi fikirlərlə, öz fikri ilə, dədə-babalarının fikri ilə, hər hansı bir tək alimin fikri ilə izah etməyə çalışsa, Quran ayələrini və sünnəni kənara qoysa, əlbəttə ki, Allah subhanətə alə onu cəzalandıracaq. Nə üçün? Ona görə ki, Allahın kəlamı və Peyğəmbər s.ə.v-in kəlamı insana daha tez çatır, nəinki insanın kəlamı. Quran ayələrini bizə ən gözəl izah edə bilər Allah və onun elçisi. Əgər Allah və onun elçisinin izahı xoşumuza gəlmirsə, başqa bir izah axtarırsa, onda onun da heç bir faydası olmayacaq. Çünki onu axtaranlar özləri ona etiqad etmir. Allah subhanətə alə o müşriklərə görünə deyir. Deyir ki, فَبِأَيِّ حَدِيثٍ بَعْدَهُ يُؤْمِنُونَ Bu, Qurana inanmayandan sonra başqa hansı kəlama inanacaqlar? Əgər buna inanmırlarsa. Başqa kəlama dillə inanırıq deyə bilərlər. Amma qəlbləri təsdiq edir ki, onların inandığı şeylər də boş şeylərdir. Qəlbləri bunu təsdiq edir. Sadəcə dilə gətirə bilmirlər ki, sonra insanlar onları məsxəriyə qoyar, onları yalancı hesab edərlər. Quran-ı kərimin bir çox üstünlükləri vardır ki, digər səmavi kitablardan fərqlənir. Və əgər səmavi kitablardan fərqlənirsə, yerdə qalan kitablardan laf çox fərqlənir. Ən gözəl kitab yer üzündə Quran-ı kərimdir. Və qiyamətə qədər də bu kitab olacaq. Bunun üstünlükləri nədən ibarətdir? Birincisi, Allah onu qorumağı öz öhdəsinə götürür. Özü qoruyur. Allah Taala buyurur ki, İnnə nəhnə nəzəlnə zikrə və innə ləhu ləhəfizun. Şübhəsiz ki, bu Quranı biz nazil etdik, sözsüz ki, biz də onu qoruyub saxlayacaq. Elə bir kitab varmı ki, qorunub saxlanasın? Təhrifdən, dəyişikliklərdən qorunub saxlanasın. Xeyr, və yaxud unudulmasın. Elə bir kitab yoxdur. Yeganə bir kitabdır ki, o da Quran-ı kərimdir. İkinci üstünlüyü, o ta qiyamət gününə dək olduğu kimi qalacaq. Və başqa bir kitab gəlib onu nəsx etməyəcək və yaxud ondan da daha üstün kitab olmayacaq. Nəyə görə? Ona görə ki, sonuncu Peyğəmbər Məhəmməd sallallahu aleyhi və səlləmdir və ona nazil olan kitab da sonuncu kitabdır. Məhəmməd sallallahu aleyhi və səlləmdən sonra Peyğəmbər gəlməyəcəksə, deməli, artıq səmadan yeryüzünə kitabdan nazil olmayacaq. Bu sonuncu kitabdır. Allah subhanahu teala Əhzab surəsində buyurur ki: "Və mə kənə Muhammədun əbə əhədin min ricalikum, və ləkin Rasulullah və xatəmən nəbiyyin." Məhəmməd sizin aranızdakı kişilərdən heç birinin atası deyil. Bu Allahın elçisi və peyğəmbərlərin sonuncusudur. Üçüncü üstünlüyü, Quranda həm olub keçənlər, həm hazırda baş verənlər, həm də olacaq hadisələr barədə söz açılır, xəbər verilir. Allah subhanətə alə də indiyə qədər, yəni Quranda nə xəbər veribsə, indiyə qədər hamısı baş verib, qiyamətə qədər də, ondan sonra da cənnət və cəhənnəmdə bunlar hamısı baş verəcək. Bunu yaşayanlar görəcəklər və bunun şahidi olacaqlar. Vallahi ki, bunlar baş verəcək. Allah subhanətə alə dedi ki, وَتَمَّتْ كَلِمَتْ رَبِّكَ Sidqan və adlə. Allahın kəlmələri doğruluq baxımından və ədalət baxımından tamamlandı. Nə deyibsə doğru olacaq, nə hökum veribsə ədalətli hökumdur. Qiyamət günün heç kəs deyə bilməyəcək ki, mənə zülm etdin, ya Rəbb. O qədər şeylər Allah subhanətə alə onun qarşısına qoyacaq, o qədər ona şeylər göstərəcək ki, sənə bunu verdim, bunu verdim, bunu elədim, bir dənə yaxşılıq elədin, əvəzinə 10 dənəsini qaytardım, dili olmayacaq danışsın. Deyə bilməyəcək ki, mənim üzrüm var idi, ona görə, məsələn üçün, namaz qılmırdım. Üzrüm var idi, ona görə
sənə etiqad eləmirdim. Üzrüm var idi, ona görə sənə şərik qoşurdum. Yalnız həqiqi üzr olanlardan başqa. Dördüncüsü, bu kitab bütün insanlara və cinlərə göndərilir. Əvvəlki kitablardan fərqli olaraq, əvvəlki kitablar və peyğəmbərlər yalnız öz qövmünə, öz cəmatına göndərilirdi. Amma Peyğəmbər s.ə.v. bütün insanlara və cinlərə göndərilir. Allah s.ə.v. deyir ki, Qul, yə eyyuhənnəs inni rəsulullah iləykum cəmiyə. Deyə, ey insanlar, şübhəsiz ki, mən sizin hamınız üçün Allahın elçisiyəm. Hamınız üçün. Başqa bir ayədə deyir ki, Təbərəkəlləzi nəzzələl furqanə alə abdihi liyəkunə lil aləminə nəzirə. Aləmlərin, yəni insanları və cinləri qorxudan olsun deyə, yəni o kitab qorxudan olsun deyə öz bəndəsinə furqanı nazil edən nə qədər xeyrxahdır Allah subhanətə alə. Furqan nazil etdi. Yəni, haqla nahaqı ayırt edən bir kitab. Kimlər üçün? Bütün aləmlər üçün. Yəni, cinlər və insanlar üçün. Qur'an-ı Kerimin nə mələklərə, nə də heyvanlara heç bir aidiyyəti yoxdur. Beşinci üstünlük, Allah subhanahu wa ta'ala tələb edir və müraciət edir yaradılanlara ki, bacarırsınız buna bənzər bir surə gətirin. Demirsiniz ki, Məhəmməd sallallahu aleyhi və səlləm özündən uydurub bunu. Sən də uydur, bacarırsansa. Bütün Quran deyil. Heç olmasa bir surə gətir. Bir surə. Və Bəqərə surəsində Allah Teala deyir ki, وَاِنْ كُنْتُمْ فِي رَيْبٍ مِمَّا نَزَلْنَا عَلَى عَبْدِنَا فَأْتُوا بِسُورَةٍ مِنْهَا مِنْ مِسْلِهِ وَدْعُوا شُهَدَاءَكُمْ مِنْ دُونِ اللَّهِ اِنْ كُنْتُمْ صَادِقِينَ. Əgər bəndəmizə nazil etdiyimizə şübhəniz varsa, yəni Quran-ı Kerimə şübhəniz varsa, onda siz də ona bənzər bir surə gətirin və bütün şahidlərinizi də çağırın, köməyə çağırın. Əgər doğru danışırsınızsa, edin, gətirmə surəni, görün necə gətirirsiniz. Müseyləmətül-Kəzzəb, bilirsiniz, Peyğəmbər s.ə.v-in vaxtında meydana çıxır, sonradan sahabələr onu öldürürlər, yalancı Peyğəmbər olur. Və bu, özündən surə yazır. Oxuyur, məsələn, Qurandakı Əl-Qariyyətü Məl-Qariyyə O mən ədraqə Məl-Qariyyə bu surəni oxuyur ki, Qariyyə nə bilirsən Qariyyə nədir? Qiyamətin adıdır. Yəni, dəhşətli bir gün. Buna oxşar surə yazır. Yazır ki, Əl-Filu Məl-Filu وَمَا اَدْرَكَ مَا الْفِيلُ لَهُ خَرْتُومٌ تَوِيلٌ Fil, nədir fil, nə bilirsən nədir fil, onun uzun xortumu var. Bu da bunun yazdığı şey, surə. Doğrudan da çox gülməlidir. Oxşatmaq istəyir. Zahirən, zahirən, sözləri oxşada bilərsən. Söz tapıb, həmin o üslubla, Allah subhanətə alə necə üslubla yazıb, əl-fil, məl-fil, وَمَا اَدْرَكَ مَا الْفِيلُ Məna ki, uyğun gəlməyəcək. Mənanı uyğunlaşdırdım tutaq ki, ardıcıllıq ki, uyğun gəlməyəcək. Ardıcıllığı uyğunlaşdırdım. O qədər orada üslublar var. Allah subhanətə alənin möcüzəsidir bu. Çünki ərəb dilinin gözəlliyi digər dillərdən fərqlənir. Ərəb dilində olan şeirin gözəlliyi ərəb dilinin özündən fərqlənir. Ya da ondan da üstündür. Şeirlər deyiləndə çox gözəl səslənir, nəinki ərəb dilinin özü. Quran-ı Kerim isə hamısından üstündür. Və odur ki, o zaman sahabələrdən biri birinə deyirlər ki, getmə Məhəmmədin yanına. Çünki o dediyi, o söylədiyi şeirlərlə cəmatı yoldan azdırır. Bu da qulaqlarını tutur onun yanından keçəndə. Sonra birdən fikirləşir ki, açım görüm necə şeir deyir, hansı üslubla, necə. Qulaqlarını açır və görür ki, bu deyidiyi sözlər şeir deyil. Tamam başqa bir şeydir. Sonra
Altıncı, Quran-ı Kerimin üstünlüyü nazil edildiği gündən qiyamətə dək özündən əvvəlki kitabları təsdiqləyən və hətta bir çox hökmləri, o kitablarda olan hökmləri nəsx edən, yeni hökmlər gətirən bir kitabdır. Odur ki, yalnız ona istinad etmək lazımdır. Əvvəlki kitablara istinad etmək olmaz. Çünki onlardan müəyyən ayələri təhrif olunmuş kitablar var. Allah Taala əbəs yerə demir ki, İnnə dinə indəllahil İslam. Allah yanında qəbul olan din İslamdır. Başqa bir ayədə deyir ki, O mən yəbtəqi xeyrəl İslami dinə fələn yüqbələ minhu və huvə fil əxirət dinə xasirin. Kim İslamdan başqa bir dini axtararsa, bu ondan qəbul olmaz və axirətdə ziyana uğrayanlardan var. Təsəvvür edin ki, başqa bir kitab oxuyursan və onu İslam kimi, yəni din kimi qəbul edirsən. Peyğəmbər s.ə.v olsaydı, vallahi ki, qəzəblənərdi və bizi tənqid edərdi. Necə ki, Ömər ibn Xattab radiyallahu anh Tövratdan bir iki səhifə gətirir ki, ya Rasulullah, bunu da oxuya bilərikmi? Peyğəmbər s.ə.v qəzəblənir və deyir ki, Allaha and olsun ki, əgər Musa aleyhissalam sağ olsaydı, o da bu dinə tabi olardı. Bu dinə itaat edərdi. Və o kağızları əmr edir ki, suyun içində məhv eləsinlər. Yedinci üstünlüyü Quranda olan hökmlər, ümumiyyətlə İslamda olan hökmlər əvvəlki hökmlərə nisbətən yüngüldür. Allah Subhanahu taala deyir ki, "Yuridullahu bikumul yusra və la yuridu bikumul usra." Allah sizin üçün asanlıq istəyir, çətinlik istəmir. Və baxın, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mənə 5 şey verilmişdir ki, bunlar məndən əvvəlki peyğəmbərlərə verilməmişdi. Nədir bu 5 şey? Bir-bir sadalayır. Bir ay əvvəldən düşmənin qəlbinə qorxu salaraq ona qalib gəlməyim. İkinci, yeryüzünün mənim üçün pak və məscid olması. Belə ki, ümmətindən hər kəs istənilən yerdə vaxtı girmiş namazı qılmalıdır. Üçüncü, qənimətlərin mənə halal olması. Məndən əvvəl heç bir peyğəmbərə halal olmayıb. Səhih hədis var ki, o vaxtlar, yəni əvvəlki peyğəmbərlər, qənimət toplayanda döyüşdən, Allah Taala göydən od salardı yerə və bu od həmin o qəniməti yandırardı. Onlara çatmazdı heç nə. Allah Subhanahu taala ancaq İslam ümmətinə o qəniməti alırdı. Dördüncüsü, qiyamət günü tərifə layiq məqamda şəfaətçi olmağım. Bu ancaq Peyğəmbərə s.ə.v-ə xasdır. Məqamul Məhmud. Və nəhayət, beşincisi, hər bir Peyğəmbər yalnız öz qövmünə göndərilərdi. Mən isə bütün insanlara göndərilmişəm. Görürsünüz, Allah subhanahu teala Peyğəmbər s.ə.v-ə nələr verib. Sonra Quran-ı Kərimin fəziləti barəsində bir neçə hədislər söyləyəcəyəm. Bu kitabın doğrudan da böyük fəziləti var və bu fəzilətləri dinləyən adam, oxuyan adam, eşidən adam Quran-ı Kərimdən heç vaxt ayrılmaz. Vallahi ki, ayrılmaz. Və hətta alimlər buyurur ki, 3 gündən artıq Quranı bağlı saxlayan, oxumayan kəs fasiqdir. Bəzi daha şiddətli hökm verən alimlər isə daha şiddətlə onu tamamilə hətta küfr etmiş də hesab edir. Baxın, bu hədisdə Peyğəmbər s.ə.v 4 cür 4 sinif insanı vəsf edir. Və deyir ki, Quran oxuyan möminin məsəli sitronun turunc deyilir ona, şirin limondur, məsəlinə bənzəyir. Dadı da gözəldir. İyisi də.
Quran oxumayan möminin məsəli isə xurmanın məsəlinə bənzəyir. Dadı gözəldir, amma isi yoxdur. Quran oxuyan münafiqin məsəli reyhan bitkisinin məsəlinə bənzəyir. İsi gözəldir, dadı isə acı. Quran oxumayan münafiqin məsəli isə acı kudunun, yaxud acı qarpız olur onun məsəlinə bənzəyir. Dadı acıdır, iyisi də yoxdur. Subhanallah, görün necə gözəl, az bir sözlərlə, yəni az ifadə ilə necə böyük mənanı əhatə edir, kimlərə nəyi başa salır, kimlərin necə olduğunu izah edir. Sonra sizin xeyirliniz Quranı öyrənən və onu başqalarına öyrədəndir. Fikir verir. Demədi ki, xeyirliniz namaz qılandır, oruz tutandır. Xavarizlər də o vaxt namazı sahabələrdən daha çox qılırdı, orucu daha çox tuturdu, gecə namazlarını hamısı qılırdı, Quranı hamısı əzbər bilirdi. Amma söhbət gedir Quranı öyrənən və öyrədən, anlayan və anlatandan. Əgər onu anlamadınsa, düzgün başa düşmədinsə, onu oxumağın faydası da olmayacaq. Çünki Quran insanın ya lehinədir, ya da əleyhinə. İkisindən biri. Ya onu ucaldır, ya da onu alçaldır. Subhanallah, o cür müqəddəs kitab insanı ya ucaldır, ya da alçaldır. Düzgün başa düşüb əməl etdiksə ucaldır, səhv başa düşüb səhv əməl etdikdə isə alçaldır. Başqa bir hədisdə Peyğəmbər s.ə.v əmr edir ki, Quran oxuyun. Həqiqətən Quran onu oxuyanlar üçün qiyamət günün şəfaətçi olacaq. Subhanallah. İstəməzsiniz ki, şəfaətçilərinizin sayı artıq olsun. Peyğəmbər s.ə.v, Quran-ı Kərim, müminlər və s. Həmçinin məsələn, əziyyət çəkib neysə bir sədəqə verirsən, Allah subhanahu teala sənə 10 dənə savab yazır. 10 dənə savab. O boyda əziyyətə. Neçə saat əziyyət gedir ona. İstəsə ondan da artıq yazır, amma ən azı 10 savab yazır. İndi fikir ver. Bir dənə götürürsən, Quran-ı Kərimdən oxuyursan. Əlif, lə, mim. 30 savabın var. Peyğəmbər s.ə.v hədisdə deyir ki, mən demirəm ki, Quran-ı Kərimin hər bir hərfinə 10 savab qazanırsınız. Mən demirəm ki, əlif, ləm, mim hərfdir. Əlif ayrılıqda hərfdir, ləm ayrılıqda hərfdir və mim ayrılıqda hərfdir. Bunun bir misal kimi çəkir Peyğəmbər s.ə.v. demək istəyir ki, bütün Quran başdan axıra qədər hər bir hərifə 10 dənə savab qazanırsan. Təsəvvür edə, hər bir hərifə 10 dənə savab. Az bir vaxtda nə qədər savab qazanırsan. Başqa bir hədisdə, bu da səhih hədisdir. Əksəriyyəti Müslim, Buxariyyənin hədisləridir. Rasulullah s.ə.v deyir ki, mahir Quran oxuyan kimsə möhtərəm və müti mələklərlə bir yerdədir. Onlarla birgədir. İkinci, hıqqana Quran oxuyan kəs isə iki savab qazanır. Sən hədisin mənasına bax, subhanallah. Gözəl mahir Quran oxuyan mələklərlədir. Amma çalışır ki, gözəl oxusun, amma oxuya bilmir. Hələ təzə-təzə öyrənir. Hıqqana oxuyur, iki qat savab qazanır. Oxuduğuna görə və bir də əziyyət çəkdiyinə görə. Bəzilər deyir ki, bəy, oxuya bilmirəmsə, bəlkə heç oxumayın. O bilsin ki, o şeytandandır. Şeytan onu sındırmağa çalışır, azdırmağa çalışır ki, Quran oxuma. Onsuz da sən öyrənə bilməyəcəksən bunu. Başqa bir hədisdə Peyğəmbər s.ə.v deyir ki, Allah bu kitabla ayaq dediyim hədisdir. Bir qrup insanları ucaldır, digərlərini isə alçaldır. Bu da səhih hədisdir, Müslim rəvayət edir. Sonra hərdən görürsən ki, Quran-ı Kərimi başqasından dinləmək sənə xoş gəlir. Elə isə xahiş elə başqası sənin üçün oxusun, dinlə. Sahabələr bir-birinə xahiş edərdilər ki, oxu Quranın müəyyən bir yerindən. Oxuyardı və dinləyərdi.
Və Peyğəmbər s.ə.v. məşhur rəvayətdir. Abdullah ibn Məsud radiyallahu anh deyir ki, oxu. O da utana-utana deyir ki, ya Rasulullah, axı Quran sənə nazil olub. Mən sənin qarşısında necə oxuyum? Peyğəmbər s.ə.v. deyir ki, oxu, mən başqasından dinləməyə xoşlayıram. Və İbn Məsud radiyallahu anh oxuyur, gəlib çatır bu ayəyə. Keyfə izə ci'nə min kulli ümmətin bi şəhidin və ci'nə bikə alə həuləyə şəhidin. Hər bir ümmətdən bir şahid gətirəcəyimiz və səni də onlara şahid gətirəcəyimiz gün, zaman necə olacaq? Onların halı, sənin halı necə olacaq? Əlbəttə ki, Peyğəmbər s.ə.v. sevinəcək, müminlər sevinəcək o gün. Yerdə qalanlar isə qəm, kədər içində olacaq. Bu ayəni oxuduqdan sonra Peyğəmbər s.ə.v. deyir ki, saxla. Kifayətdir. İbn-i Vasud radiyallahu anh deyir ki, başımı qaldırıb, bax, fikir verə, qarşısında Quran oxuyurdu başı aşağı. Ədəbə bax, əxlaqa bax. Başımı qaldırıb gördüm ki, Peyğəmbər s.ə.v. ağlayır. Subhanallah, əgər Quran oxunduğun zaman sənə təsir etmirsə, onda bir ki, qəlbin artıq ölüb. Quran oxunduğu zaman mütləq sənə təsir etməlidir. Allah subhanahu teala demədi ki, Quran oxunduğu zaman onlara yalnız ərəblərin və yaxud ərəb dilini bilənlərin imanını artırar. Allah subhanahu teala dedi ki, möminlərin imanını artırar. O möminlər ki, qiyamət günü Məsih Dəccəlin alnındakı kafir sözünü ərəb dilini bilməyə-bilməyə oxuyacaq və ərəb dilini bilənlər onu oxuya bilməyəcək. Bax, Allah subhanahu teala möminlərə bu cür fərqli xüsusiyyət verib. Sonra Peyğəmbər s.ə.v hərdən gecə namazlarında müəyyən bir ayəyə gəlib çatardı və o ayə ona o dərəcədə təsir edərdi ki, səhərə qədər o ayəni təkrar edərdi. Təkrar edərdi, onun imanını artırardı. Məsələn, bu ayəni təkrar edib Peyğəmbər s.ə.v. Allah təala deyir: "İn tu'azzibhum fa innahum ibadak və in taghfir lahum fa innaka antal azizul hakim." Allaha müraciət edirsən bu ayə ilə. Əgər sən onlara əzab versən, əlbəttə ki, onlar sənin qullarındır. Yəni nə istəsən edə bilərsən. Yox, əgər sən onları bağışlasan, əlbəttə ki, sən qüdrətlisən, müdriksən. Subhanallah. Peyğəmbər s.ə.v. Allahın müraciətində görünə müraciət edir. İstəyirsən bağışla, istəyirsən əzab ver. Sonra sahabələrdən də misal çəkmək olar. Birini çəkim, Təmim ibn Əvs Dəri radiyallahu anh. Gecə namazı qılarkən gəlir bu ayəyə çatır və bu ayəni təkrar səhərə qədər oxuyur. Ayədə Allah subhanahu teala deyir ki, Əm həsibəlləzinə iştərəhu səyyiəti Ən nəcəəlehum kəlləzinə əmən və amilu salihət Səvəm məhiyəhum və məmətuhum səəmə yəxkumun. Günahkarlar elə cüman edirlər ki, onlarla iman gətirib əməli salih olanları bir tutacaq. Həyatda da ölüb gedəndən sonra da onlar eynidir. Necə də pis mühakimə yürüdürlər. Əlbəttə, həyatda Allah bütün insanlara qarşı mərhəmətlidir. Hamısına mərhəmət göstərir. Ruzu da verir, övlad da verir. Hər şey verir. Lakin qiyamət günü həmin o ruzu, nemət yalnız möminlərə olacaq. Yəni, yalnız möminlərə rəhimli olacaq. İndi isə təfsir barəsində azacıq da olsun məlumat verim sizə. Sonra inşallah yavaş-yavaş Allahın izni ilə düzgün şəkildə sələfin metoduna uyğun şəkildə, əqidəsinə uyğun şəkildə Allah bizə kömək olsun ki, biz Allahın kitabını axıra qədər təfsir edib, yəni anlaya bilək. Təfsir etməyin onsuz da bizdən əvvəlki sələf təfsir edib. Yüzlərcə təfsir kitabları var. İbn Cərir, Əbu Cəfər Tabari Rahimahullah deyir ki, Quran-ı Kərimin
təfsiri 3 qismə bölünür. Quran-ı Kərimin mənasını anlamaq 3 qismə bölünür. Birinci qism o qismidir ki, onu yalnız Allah bilir. Bu anı nəinki insanlar, heç peyğəmbərlər də bilməyib və Məhəmməd s.ə.v. bilməyib. O qism nəyə aiddir? Məsələn, Allah Taala deyir ki, qiyamət günü qopacaq. Kim təfsir verib ki, nə vaxt qopacaq? Nə Məhəmməd s.ə.v. nə sahabilər belə bir təfsir verməyib. Amma maşallah görürsən ki, müasir dövrdə dəhşətli müfəssirlər var ki, artıq vaxtını da təyin edir. Təəssüf ki, onlar təyin etdiyi vaxtda hələ qiyamət baş vermədi. 2000-ci ildə demişdilər, baş vermədi. Yazıqlar. Və yaxud İsa aleyhissalamın nə zaman yerə inəcəyi, bunu da heç kəs bilmir. Doğrudur, onu gözləyirlər ki, nə zaman inəcək. Ona qarşı neysə etsinlər, gözləyirlər. Amma namaz nə zaman gələcəyini bilmirlər. Günəşin məğribdən çıxacağı vaxt, onu da heç kəs bilmir. Nə vaxt olacaq, necə baş verəcək, heç kəs bilmir. Və yaxud sur nə vaxt salınacaq, onu da heç kəs bilmir. Və eləcə də Quran-ı Kərimdə həliflər var. Qaf, sad, əlif, lam, mim. Bunu da mənasını heç kəs bilmir. Onun hikmətini ancaq Allah bilir. İkinci hissəsi, ikinci qismi Peyğəmbər sallallahu əleyhi və səlləmə xas olan qismidir. Və Rasulullah sallallahu əleyhi və səlləm onu sahabələrə çatdırıb. Və üçüncü qismi Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsini, Allahın kitabını yaxşı bilən onun davamçılarına aiddir. İbn Məsud kimi, İbn Abbas kimi, Raşidi xəlifələr kimi və s. radiyallahu anhum sahabələrə aiddir. O ki, qaldı təfsirin özünü qismlərinə, yəni hansı yolla, hansı üslubla təfsir etməyə, İbn Kəsir rahiməhullah deyir ki, təfsiri 4 yolla etmək olar. Bundan başqa yol axtarsan, azğınlığa gedəcəksən. Və inanmırsınızsa, bundan başqa yol axtaranların aqibətinə baxın, görəcəksiniz ki, kimisə axırda tamamilə İslamdan çıxır, kimisə axırda deyir ki, mən özüm elə peyğəmbərəm, kimisə axırda özündən neçə cür təfsirlər uydurur və hətta sahabələrin demədiyi bir şeyi deyir və beləliklə özü də azır, insanları da azdırır. İbn Kəsir rahiməhullah deyir ki, birinci, ikinci qisim bir yerdə olmalıdır. Quranla Quranın təfsiri, Quranla hədislə Quranın təfsiri. İkisi bir yerdə olmalıdır. Heç kəs deyə bilməz ki, Quranla Quranı təfsir edeyim, tapmasam əgər, Quranda bu ayəni izah edən, təfsir edən başqa bir ayə tapmasam, onda hədisə müraciət edeyim. O hədis ki, gəlib ki, Muaz ibn Cəbər radiyallahu anh, Peyğəmbər s.ə.v. deyir ki, nə ilə hökum verim, deyir Quranla. Əgər tapmasam, deyir, onda sünnə ilə hökum verərsən. Bu hədis zəif uydurma hədisdir. Bu hədis zəif hədisdir. Quran və hədis ikisi bir yerdə olmalıdır. Çünki bu hədis o hədisi təkzib edir. Peyğəmbər s.ə.v. deyir ki, Ələ inni utitul Qurana və misləhu məhu. Mənə Quran və onun mislində olan nədir o? Sünnə, hədis verilmişdir. Qurandan hədisi ayırmaq olmaz. Yaxşı, tutaq ki, onların dediyi kimi olsun. Quranda cavab tapsınsa, sünnəyə baxmağa kifayət, ehtiyac yoxdur. Quranda Allah subhanət hələ icazə verir ki, məsələn, Quran-ı Kərimdə Allah subhanət hələ deyir ki, oğrunun əli kəsilməlidir. Əgər sən sünnəyə müraciət eləməsən, hər cür oğrunun əlini kəsəcəksən. Adi bir, dəyərsiz bir şeyi oğurlayanın da əlini kəsəcəksən. Halbuki sünnə izah edir onu. Neçə cür onun şərtləri olmalıdır. Oğurladığı malın miqdarı nə qədər olmalıdır. Bağlı yerdən götürülməlidir. İki şahid olmalıdır. Və s. 7 dənə şərti var. Və yaxud Quran-ı Kərimdə açırsan, oxuyursan ki, ölmüş heyvan haramdır.
Allah Subhanahu taala haram edib ölmüş heyvanı yemək. Vəssalam, cavab tapdın. Ehtiyac yoxdur sünnəyə. Amma Allah Subhanahu Peyğəmbər sallallahu əleyhi və səlləm sünnədə deyir ki, dənizdə ölən heyvanı yemək halaldır. Görürsünüz? Quranı sünnəsiz başa düşmək mümkün deyil. Ona görə hər ikisi eyni vaxta, eyni məqamda götürülməlidir ki, Quranda olan ayələri başa düşək. Əgər tapmasaq, onda müraciət edirik sahabələrin fikrinə. Bu üçüncüdür. Yəni, sahabələrin rəyi ilə Quran-ı Kərimi təfsir vermək. Ola bilməz ki, sahabənin rəyi Peyğəmbər s.ə.v-in dediyinə zidd olsun. Əgər olsa, onda sahabənin rəyi rədd edilir. Peyğəmbər s.ə.v-in dediyi götürülür. Ola bilsin ki, sahabənin adından kimsə uydurub. Bunu da tapa bilməsək, onda müraciət edirik tabinlərin fikrinə. Tabinlərin fikri ilə, çünki tabinlər sahabələrdən o fikri götürüb, izahı götürüb, təfsiri götürüb. Başqa ifadə ilə desək, necə ki, Şavkani gətirir, rahimahullah, təfsir iki növdür. Ət-təfsir bil-məsur, ət-təfsir bir-ray. Rəvayətlə gələn, yəni əsərlə, ya Quran ayəsi, ya da hədislə olan təfsir, ikincisi fikir, yəni rəy ilə, sahabənin və yaxud tabiinin rəy ilə olan təfsir. Təfsir, rəy ilə olan təfsirin özü də iki növdür. Bəyənilən təfsir və inkar edilən, rədd edilən təfsir. Bəyənilən təfsir Peyğəmbər s.ə.v-in, sahabələrin və tabinlərin əqidəsindən uyğun olan təfsirdir. Rədd edilən təfsir isə onların əqidəsinə, onların mənhəcinə, yoluna zidd olan təfsirdir. Sonra sahabələrdən Quran-ı Kərimə təfsir verən ən məşhur olanı Raşidi xəlifələrdir. İbn Abbasdır, İbn Məsuddur, Zeyd ibn Sabit, Ubey ibn Kəb, Əbu Musa Əşari, Abdullah ibn Zübeyr və s. radiyallahu anhum. Və baxın, görün, sahabələr və tabinlər Quran-ı Kərimə, Quran-ı Kərimlə, Allahın kitabı ilə necə davranırlar. Sonra özümüzü onlarla müqayisə edək ki, biz necə davranırlar. Məsələn, İbn Məsud radiyallahu anh deyir ki, bizlərdən biri 10 ayə öyrəndikdə onların mənasını bilməyincə, onlara əməl etməyincə başqa ayələrə keçməzdi. 10 ayə öyrənir mənasını, sonra da ona əməl edir, sonra başqa ayələri öyrənir. Peyğəmbər s.ə.v onları tədricən Quran-ı Kərimi öyrədirdi. Necə ki, Allah Taala Peyğəmbərin özünü 23 il ərzində tədricən öyrətdi. Və yaxud məsələn, Mücahid rahimahullah deyir ki, mən Quran-ı Kərimi Fatihə surəsindən ta kitabın axırına dək İbn Abbasa oxudum. 3 dəfə oxudum. Hər ayənin üstündə dayanıb onun mənasını soruşurdum. Gör necə dəqiqliyi ilə ondan bu ayələrin təfsirini soruşub. Yaxud Səid ibn Cübeyr, bu da İbn Abbasın tələbəsidir, rahimahullah. Deyir ki, İbn Abbasla səfərdə oldum. O səhərə qədər mənə hədislər danışdı, mən də onları bir-bir yazdım. Subhanallah, gör vaxtını nəyə sərf edirdi. Ona görə onların vaxtında bərəkət var idi. Yolda da vaxtını ancaq faydalı şeylərə sərf edirdi. Və yaxud başqa bir misal, Məsruq rahimahullah deyir ki, bir ayənin təfsirini öyrənmək üçün Bəsrə şəhərinə gəldim. Ona təfsir edən alimin Şama getdiyini bildikdə isə durmadan Şama yollandım. Ərhamukallah. Fikir verirsiniz.
Tabinlərdən də məşhur təfsir alimləri var. Bunlardan da bəzilərinin adlarını çəkə bilərəm. Mücahid, Səid ibn Cübeyr, İkrimə, Əbul-Aliyə, Qatədə, Amir-i Şəbi, Məsruq, Həsən-ül-Basri, Dəhhaq ibn Müzahim və s. Onların dövründə təfsir yazılmağa başlayır və ilk təfsiri Səid ibn Cübeyr yazır. Doğrudur, o böyük, çox ciddi kitab şəklində olmur, amma təfsir olur. Səid ibn Cübeyr. Bunu da o, kimin tələbi ilə yazır? Abdülməlik ibn Mərvanın tələbi ilə yazır. Həmçinin o dövrdə Dahhaq, Tavus, Qatədə, Ata ibn Əbi Rabah, Zeyd ibn Əsləm, Əməş və başqaları da təfsirlər yazırdılar. Onların təfsirləri əsasən məktublar da öz əksini tapırdı. Biri digərinə məktubla təfsiri göndərirdi ki, bu ayənin təfsiri budur. O məktublar da yığılırdı. Bu cür. Sonralar isə daha geniş təfsirlər yazılmağa başlanır. Və bu təfsirlərdən Süfyan Səvrinin təfsiri, Muaviyə ibn Salihin təfsiri, Şeyban ibn Əbdurrahman, Nafi ibn Abbasın tələbəsi, İbn Ömərin tələbəsi, sonra Malik ibn Ənəs, bu da məşhur təfsirdir, Abdullah ibn Mübarak, İsmail ibn Uleyyə və başqalarının təfsiri. Bu təfsirlər də 2-ci əsrə təsadüf edildi. Amma 3-cü və 4-cü əsrlərdə artıq çox ciddi, böyük təfsirlər yazılmağa başladı. Bu təfsirlərdən də misal gətirmək olar Abdullah ibn Həmeydil Kişinin təfsiri, İbn Cərir Tabarinin təfsiri. İbn Cərir Tabarinin təfsiri bilirsiniz nə boyda olur, neçə cildi olur. Daha doğrusu, neçə səhifə olub? 30.000 səhifə. Və tələbələr ona müraciət edir ki, bunu heç kəs oxuya bilməyəcək. Biz elm tələb edən insanlar ola-ola, bu bizə ağır gəlir. 30.000 səhifə. Və İbn-i Cərir Tabari onu müxtəsər edir 3.000 səhifəyə. İndi gördüyümüz o, 12 ciddi də səhif eləmirəsə, kitab 3.000 səhifəyə müxtəsər edir. Təsəvvür edin ki, o 120 ciddi kitab olmalıydı. Həmçinin İbnül Munzirin təfsiri, İbn Əbi Hatimin Razinin təfsiri və eləcə də rəvayətlərlə gələn təfsirlər. Məsələn, kimsə hədislər toplusu ilə, yəni ancaq təfsirə aid olan hədisləri öz kitabında müəyyən bir yer verib. Əhməd ibn Həmbəl, Buxari, ayrıca təfsir kitabı var, Səhih Buxaridə, Əbu Məsud, Əhməd ibn Fərrad, Əbu ibn Məcə, İsaq ibn İbrahim, İbrahim ibn İsaq, İbn Əbi Davud, Süleyman ibn Əhməd, Tabarani, İsaq ibn İbrahim İddəsti, İbn Şahin və s. Və əsasən də bunlar nəyə diqqət verirdilər? İstər təfsir elmində, istər fiqdə, istər hər hansı bir məsələdə Peyğəmbər s.ə.v-dən gələn xəbəri bunlar dəfələrlə dəqiqləşdirir, yoxlayırdılar. Tabiin, 7 böyük tabiindən biri, Məhəmməd ibn Sirin, rahiməhullah, deyir ki, o zaman hələ nə sahabələr, nə də tabiinlər isnad barəsində soruşmazdılar. Elə ki, fitnə baş verdi, yəni Osman radiyallahu anh, qarşı xavarizlər çıxdı, onu öldürdülər. Sonra Peyğəmbər s.ə.v-in adından yalan danışmağa başladılar. Hamı sənəd tələb edirdi. Yəni hədisinin Peyğəmbər s.ə.v-ə qədər gedib çıxan ravilərinin kim olduğunu soruşurdu. Və baxırdılar, o ravilər etibarlı idisə onlardan hədis qəbul edirdilər. Əks təqdirdə isə hədisi, rəvayəti inkar edirdilər. Xüsusən də əhəli sünnə, yəni Peyğəmbər s.ə.v-in yolunda olanlardan qəbul edirdilər
bidət əhlindən isə hər bir şeyi inkar edirdilər. Və əsasən də bu dəqiqə hal-hazırki dövrdə istinad olunan ən gözəl təfsirlərdən Tabarinin təfsiridir, Qurtubinin, İbn Kəsirin, Bəhavinin, Şəvkaninin və s. bu cür təfsirlər mövcuddur. İndi isə Quran-ı Kərimin təfsirinə başlayaq və bu təfsirə başlamamışdan öncə müxtəsər formada istiazənin təfsirini edək. İstiazə nə deməkdir? Hərfi tərcüməsi sığınmaq deməkdir. Yəni, Allaha sığınmaq. Nə üçün bununla başlayırıq? Çünki Quran-ı Kərimi oxumaq istəyən adam istiazəni oxumalıdır. Oxuması əksər alimlərin fikrinə görə, yəni cümhurun rəyinə görə vacib deyil. Müstəhəbdir. Onu oxumasa da Quran-ı Kərimi başlayıb oxuya bilər. Ancaq yaxşı olar ki, oxusun. Allah Subhanahu taala deyir ki: "Və inmə yənzəğənəkə minə şeytan nəzğun fəstəz biləh minə səmiyyil əliyyil." Şeytandan sənə vəsvəsə gəldiyi zaman onun o şərindən Allaha sığın. Həqiqətən o eşidəndir, biləndir. Və istiazanın, yəni Allaha sığınmağın faydası, fəziləti barəsində Buxari rahimehullah hədis rəvayət edir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin yanında iki kişi bir-birini söyür, yəni söyüşməyə başlayır və getdikcə onların qəzəbi artır, daha çox şiddətlə, daha pis söyüşlərlə söyürlər. Rasulullah sallallahu əleyhi və səlləmin halı dəyişir. Qızarır, qəzəblənir və deyir ki, mən elə bir kəlmə bilirəm ki, əgər onlar hər ikisi bu kəlməni söyləsə, onların o qəzəbi gedər, sakitləşərlər. Və bu kəlmənin Allaha sığınmaq olduğunu onlara bildirir ki, desinlər, əuzubilləh minə şeytan rəcim və qəzəbləri soyusun. Sahabilərdən biri onlara nəsihət edir ki, belə deyin ki, sakitləşəsiniz. Və onlardan biri deyir ki, nə danışırsan? Sən əbilsən ki, mən dəliyəm, məndə dəlilik var və qovurum. İki, gel, işindən məşğul ol. Şirirsən, şeytan o dərəcədə onun azğınlığını artırır ki, o məqamda belə Allaha sığınmaqdan boyun qaçırır. Sonra başqa bir ayədə də Allah subhanət hələ deyir ki, fəizə qaraatəl Qur'anə fəstəyiz billəhi minə şeytan rəcim. Bu iki ayəni gətirməkdə məqsəd odur ki, Quran oxumaq istəsən, məlum şeytandan, yəni Allahın rəhmətindən qovulmuş şeytandan Allaha sığın. Bu iki ayəni gətirməkdə məqsəd odur ki, Quran oxumaq istədikdə, hər dəfə Quran oxumaq istəsən, şeytan gəlib sənə vəsvəsə edəcək, oxuma. Çünki sən hər dəfə Quranı oxuduqca imanın artır, savadın artır və daha da sabit olursan. Odur ki, Allah subhanətə alə deyir ki, oxumaq istəsən, Allaha sığın. Sonra hər insan, hər insanın yanında cinlərdən olan şeytan olur ki, onu azdırsın. Hər bir insanın. Və Allah subhanətə alə bu şeytanlardan da Allaha sığınmağı əmr edir. Və bu şeytanlar da nəinki insanlar üçün, hətta peyğəmbərlər üçün də olur. Sadəcə olaraq Məhəmməd s.ə.v. barəsində olan bizə məlumdur ki, Məhəmməd s.ə.v. o şeytanı təslim olub. Yəni, ona pis şeyləri deyil, ancaq yaxşı şeyləri əmr edir. Əbu Zər radiyallahu anhu deyir ki, Peyğəmbər s.ə.v. yanına gəldim.
məsciddə idi. Gəlib yanında oturdum və Peyğəmbər s.ə.v. mənə dedi ki, ey Əbu Zər, qalx, namaz qıl. Qalxıb namaz qıldım, sonra gəlib yanında oturdum. Və o mənə dedi ki, ey Əbu Zər, insan və cinlərdən olan şeytanlardan Allaha sığın. Əbu Zər radiyallahu anh deyir ki, soruşdum ki, ya Rasulullah, insanlardan da şeytan olur. Və Peyğəmbər s.ə.v. dedi ki, əlbəttə olur. Allah s.ə.v. Quran-ı kərimdə görün nə deyir. Və kəzəlikə cəalnə li kulli nəbiyin aduvən şəyatinin insi və cin. Yuhi ba'duhum ilə ba'du zuhra fəl qavli hururan. Hər bir insana, insanlardan və cinlərdən olan düşmən, yəni şeytan düşmən təyin etdik. Hər bir insanın yanında cinlərdən də olan, insanlardan da olan şeytan ola bilər. O nə vaxt insana düşmən olur? O vaxt ki, səni Allaha qarşı üsyan etməyə təhrik edir. Şeytan sözünün mənası da odur. Mərid, şeytan, şeytanın mərid. Bu sözün mənası nədir? Üsyankar. Allaha qarşı ilk üsyan edən kim olur? İblis. Odur ki, Allah subhanahu teala onu mərid adlandırır. Və onun yolunda olanları da, bütün şeytanları da mərid. Yəni, üsyankar. Allaha üsyan edənlər, Allaha qarşı çıxanlar. Sonra çox gözəl bir əsərdir Ömər ibn Xattab radiyallahu anhdan. Bir dəfə bir yük atına minir. Bu at tərsliy edir. Nə qədər vurursa bir o qədər də artıq tərsliy edir, xamlıq edir. Ömər ibn Xattab radiyallahu anhdan atdan düşür. Deyir ki, bu nədir? Şeytanın üstünə mindirmişsiniz məni. Başqa at tapa bilmədiniz. Onu göstərir ki, şeytan heyvanlara da girə bilər. Xüsusən də ilana girir, qara itə girir, o belə bu cür heyvanlara girir. Bu qədər inşallah bugünlük kifayətdir. Allah bizə nəsib etsin ki, bunu davamiyyətli şəkildə Quran-ı Kərimi qurtana, bitirənə qədər Allahın kəlamını anlayana qədər təfsir etməyə bizi müvəffəq etsin. Subhanakallahumma və bihamdik. Əşhədu ən lə iləhə illə əntə, əstəğfiruka və ətubu iləyk.